Xoş gördük əziz dostlar. Xalq hazırda Cəlilabad rayon Dələli kəndindəyik. Allah cəmi şəhidlərimizi rəhmət eləsin. Gəlmişik vətəndaşların çağırışına. Eşidək, dinləyin. Bugün vətəndaşların problemi nədən ibarətdir? Buyurun, öz təqdiminizi zəhmət olmasa. Cəlilabad rayon Dələli kənd sakini Əlişov Qalib Əlisuboğlu. Şikayət üz nə ilə bağlıdır? Şikayətim bununla bağlıdır ki, bizim bu şəhidlər arasında ayrı-seçkiliyi qoymaqla bağlıdır. Kim qoyub? İcra nümayəndəsi, nə bilim, burada təbdirlər, yüksən, belə deyək də, hökumət təşkilatı işçiləri. Rayon icra hakimiyyəti? Bəli, icra hakimiyyəti də qoyub, ondan bəzi şəxslər də vardı, deputatımız da qoyub, ayrı seçkiliyə fərq qoyub. Ətraflı danışın, nətər olub? 2021-ci ilin neçənci ayıdı? 10-cu ay 5-ci. 10-cu ayın 5-ci bulağın açılışına gəldilər. Təbii ki, özü də görürsünüz ki, burada şəhidlər bulağı yazılıb. Bəli. Üç şəhidin ad familiyası, üçün adına təbii ki, su qrantı. Yuxarıda da böyük, belə deyək də, plakatlar, ad familiyası. Bəli, bəli. Bizim valideynlərimiz də hamılığa gəldi. Rayon təşkilatı, belə deyək, Sovetli rayon təşkilatı ya da hamısı burada oldu. Sadəcə burada çıxış zamanı ayrı seçkiliyə yol verdilər. Birinci Qarabağ, ikinci Qarabağ şəhidlərində fərq qoydular. Sanki şəhidlərin adı vurğulanmadı, nə familiyası, nə valideynlərinə söz verilmədi. Ayrı seçkiliyə yol verdi. Mən də deyirəm ki, yəni bu Qarabağ, birinci Qarabağ, ikinci Qarabağ şəhidlərimizin də fərq varsa, fərqini izah eləsin mənə. Onu kimə deyibsiniz? Bunu dəfələrlə möhtərəm prezidentə qədər yazmışıq, məhkəmələrə yazmışıq, Rafiq Cəlilova yazmışam. Dəfələrlə hər dəfə də izahat verəndə, hər dəfə izahatında da bir cür izahat verilib. Bir dəfə icra hakimində bir hansısa təşkilat idarə belə deyə də şöbəsi bir cür izahat verilir. Bir dəfə obursu şöbəsi bir cür izahat verir. Bir dəfə bu obursu bir cür izahat verir. İzahatlar da bir-birinə bağlamır. İndi bunlar kimlərisə, nə isə, kim isə belə deyə də müdafiə etməkdən ötürü eləyirlər, nə deyirlər. Amma bir dənə bu fakt olaraq diskdə var, çıxış zamanı çıxışları da var, diskdə də var. Faktı qoyuram ortalığa. Amma bununla bağlı bir ciddi olaraq təbdir görünmür. Möhtərəm prezident demişdən. Bəli, rayon icra hakimiyyətinin başçısı eləyib, yoxsa kim? Yerli adamlardan elənib. İcra, bəli, başçı deyilib, deputatımız deyilib. Fakt bu diskdə də var. Biz bununla bağlı çıxışlar diləmişik. Şikayətlər diləmişik. Buna baxan yoxdur. Möhtərəm prezidentimiz demişdən. Şikayət edirsən yuxarı təşkilatlara, idarələrə. Gəlir yerli icra hakimində, təbii ki, bu kimlərin xeyrinə görə izahatlar hər hansı bir cür istədiklər kimi verilib, sizə bizə qalır ki, kənarda. Siz də özü təqdim edin, zəhmət olmasa. Eyvazov Elməddin, şəhid Eyvazov Etramın qardaşı. Deməli, qardaş, 2021-in 10-cu ay 5-i şəhidlər bulağının açılışı oldu. Həmən günüdə ki, şəhid Rahid Cəfərovun anım günü idi. Açılışa rayon ictimaiyyətinin bir çox nümayəndəsi, o cümlədən də rəhbəri Rafiq Cəllov, sonra rayon deputatı Elman Əsirov, rayonun axundu Mahmud İlçəf eləmsadır da, o da iştirak elədi burada. Və gəlirlər, açılış olundu, ancaq bir şəhidimizdən, yəni 2-ci Qarabağ Vətən Müharibəsinin şəhidindən danışıldı, 1-ci Qarabağ Müharibəsinin şəhidlərinin adı çəkilmədi. Təzədən yenə getdilər, üzr yerində davam edirlər. Biz bununla bağlı müraciət elədik, birinci rayon ictimaiyyətindədir, elə rəhbərin özündədir. Müraciət elədik ki, bu nə olan şeydir, bu nəyə görə ad çəkilmədi. Onların orada ilk, belə deyək, gətirdikləri bəhanə o oldu ki, təşkilatçılıq, yəni bu açılışın təşkilatçılığı düşürdü Elnarə Həsənovun üzərinə, orada o qeyd eləməmişdi və bulağın üstü örtülü idi. Yəni, texniki səhv ola bilər. Amma, yaxşı, bulağın üstü örtülü idi, açılış zamanı bu şəkillər hələ açılışdan sonra çıxdı. Bu boyutda plakat, 2-2-yə plakat, 3 şəhid. Bəli. Yəni, bunu görmək üçün, yəni, görməmək üçün, o qədər gözdən zəif olasan, tamam, necə deyim sənə, görməmək, qabiliyyəti olmadı, çox görməyəsən. İkinci kiyə plakatı görməyən. Belə deyək də, birinci Qarabağ müharibəsinin şəhidlərinin adını çəkilmədi, ikinci Qarabağ müharibəsinin adı çəkildi. Yəni, biz necədir, bu açılışda rayon rəhbəri ilə tutur, ictimaiyyətlə tutmuş, demək olar ki, ərazidə, inzibati ərazidə nə qədər 5 dənə kəndin hamısı burada
o buradaydılar da, iştahçı değildiler. Demek bu kadar milletin içinde sizce bu birinci Qarabağ müharibəsinin şəhidlərinə qoyulan hörmət, yani hansı dərəcədə düzgün, hansı dərəcədə doğru, yani biraz belə deyək də, necə deyim sənə, mən deməzdim hörmətsizlik, yani o kim nə düşünür düşünsün, yani nə qədər şəhidlər, yani şəhidlər ən ali zirvədə, ən hörmətli oğlanlardır. Bəli. Yani nə qədər çalışsalar da, cəhd eləsələr, onları yaddaşdan silmək olmaz, onların keçdiyi yollar, şəxsən bana mənim qardaşım Eyvazov Etiram 3 il 2 ay döyüş yolu olub. Kəşfiyyatçı, xüsusi təyinatlı olub özü də. Yəni, dəfələrlə ki, verilən tapışırları layiq yerinə yetirib. Ulu öndər Heydər Əliyevin ona elə təltif etdiyi qol saatına qədər, yəni ulu öndərimizin. Yəni, bu cür oğlu sən adını niyə çəkmirsən? Ya Aluşov Teymur, Şuşa uğrunda, nə çox döyüşlər olub. Niyə çəkinmirsən? Yaxşı, bu günləri bu o şəhidlərin hesabı idi ki, 20% torpağımız işğal olunmuşdu. 3 il Rus imperiyasına qarşı döyüş aparmışdılar onlar. Bəli. Özü də ki, yəni bugünkü gün müasir Azərbaycanın silahları orada yox idi. Adi bir avtomatla döyüş aparırlar. Milli qəhrəmanlar saymaqla qurtarmaz 1-ci Qarabağ döyüşlərində. Bəli. Yəni bu cür döyüşçüləri, bu cür şəhidləri, bu cür Azərbaycanın bütövlüyü uğrunda canından kəsən oğullara niyə axı fərq qoyursan? Bu gün can rəhbəri fərq qoyursa, deməli, ən balaca, belə deyək də, ən adi vətəndaş necə fərq qoyacaq? Rayon rəhbəri nümunə olmalıdır. Sağ olsun, yenə də deyirəm, Ali Başkomandanımız İlham Əliyev, cənablar, prezidentimiz dəfələrlə vurğulayanda hər iki şəhidləri eyni tutub. Bəli. Bu bizim prezidentimiz, ümumi Azərbaycan rəhbəri. Bir balaca rayonun rəhbəri fərq qoymamalıdır. Yəni, bilirsən nətərdir? Heç belə tədbirdə yəni, valideynləri dindirməzdir. Heç valideynlərin danışmağın qoyaq qırağa, heç ehtiyac yox idi. Aslında adını çəkədirlər. Yəni, kimsə bəli durub burada danışmaq üçün can atmırdı. Çünki, yəni, verədilər söz, hörmət mənasında söz verədilər. Onu hörmət eləməzdir, heç olmasa adını çəkərdir. Yaxşı, bunu valideynə hörmət eləməzdir. Şəhidin özünə, öz keçdiyi yoluna, o döyüşdüyü, o, belə deyək də, o dövründə ən azınacaqlı vəziyyət Azərbaycanda keçid dövründə o çəkdiyi zülümlərə, əziyyətlərə siz hörmət eləyərdiniz. Yəni Rafiq Cəlilov heç yada salmadı. Bəli, tək Rafiq Cəlilov deyil ki orada. Məsələn, millət vəkilimiz də buradaydı. Dediyim kimi. Elman Nəsirov. Elman Nəsirov, bəli. Onunla bağlı Milli Məclisdə axundumuz buradaydı. Rayon ictimaiyyəti, icra hakimiyyəti nümayəndələri, yerli icra nümayəndələrindən belə hamısı buradaydı. Hətta ki, yəni burada çıxış edən zamanı bizdə icra nümayəndəsində üzləşmə getdi, araşdırma getdi, belə deyək də. Yəni psixomatik araşdırma getdi saat 12-yə kimi. Oradan da bəzi onun üstünə atdı, bunu bəlli doldu. Bir dəfə bu cür dedim ki, bu cür izahat verilir, bu cür. Yəni bu şeyi istəyirlər ki, üst basdır elər. Və necə deyim sənə, bir don geydirələr. Üstündən ki, biz tələb edirik ki, sadəcə bu yəni, ari seçkilik nə lazımdır? Sözünü kəsələm qardaşın, ari seçkilik lazım deyil. Yəni, bizə lazım olan bir şey odur ki, məsələn, bunların adlarını yüksək tutmaq. Bəli. Yəni, gələcək nəsillər üçün, belə deyək də, fərq qoyulmamalıdır ki, birinci, ikinci. Yəni, biz axı bu günləri Azərbaycanda gənclər yetişir, uşaqlar yetişir. Onlar bilməməli, hiss eləməməli bu fərqləri. Əlbəttə. Hər ikisi də eyni amal, eyni, nə bilim, məqsəd uğrunda döyüşüblər. Azərbaycan bütövlüyü uğrunda döyüşüblər. Ancaq rayon rəhbəri, yəni onu gördünüz ki, ayrı seçkiliyi faktik elədi. Fakt, burada çıxışlar, disklər var. Yəni burada çıxış edənlər, adi bir konspekt tutanlar tutmuş. Şəhid anaların adından sözlə kəsilən bağışda müraciət olundu. Analar adından özləri müraciət olundu, yazıldı icra hakim nümayəndəsində. Orada rəsmi məktub verildi ki, bəs Flankesov, Flankesov şəhid anası. Üç şəhidin üçün də adı vurğulanıb, xaşılı bunu nəzərə alırsınız. Elə bir azmış kimi şəhid analarını da yalancı çıxarırlar. Halbuki həmin çıxışın, belə deyək, diski, yaxud da onlarda varsa da gətirib sübut edilsinlər ki, adı vurğulanıb. Amma buna da etiraz eləmirəm. Diski var, heç birisinin adı vurğulanmayıb. Hələ azmış kimi şəhid analarına da bir şərbi ötən atılır ki, şəhid analarına sən yalan danışırsan, üç şəhidin üstündə də vurğulanıb.
Bu hansı dərəcədə büyüdü? Yani böyle bir şahidi, böyle necə deyim sənə, hörməsiydi ictimaiyyət karşısında hələ bir rəsmi olaraq, fakt, rəsmi olaraq məşhuda qalır. Sizin şikayetlerinizden sonra rayon rəhbəri heç olmasa sizi çağırdı? Xeyr, heç kim çağırmayın. Mən iki dəfə getmişəm, qəbula da qoymadılar, bıraxmadılar. Aşağı təbəqələri insanlar, belə deyək, qəbul elədi. O da dedi ki, nə bilim, şəhidin il dönümündən bağlı. Mən də dedim ki, qardaş, bura şəhidlər bulağıdır. Bunu vaxtında da belə məsləhət oldu ki, özümüz də vəsait qoymuşuq adama. 600 desə manat vəsait qoymuşuq. Borcumuz deyə bizim, vətən borcumuzdur. Fərqi yoxdur. Öz hesabımıza deyəndi tikilən bulağdır. Vəsait qoyub tikmişik bunu, təbii ki. Amma burada da yazılıb şəhidlər bulağı. Bəli. Mən o şəhidlər bulağı, məsələn bu şəhidin adı olmasa heç mən o şəhidə müdaxilə edə bilmirəm. Amma hal-hazırda şəhidlər bulağı olaraq, üç şəhid olaraq, üçünün də krantı, su, bulaq üçün krantları, ad familiyaları, bu boyda burada plakatı, sən o təbii ki diskada görünürsən, sən bir şəhidin adını vurğulayasan ki, bütün gəzilərimiz falan şəhidə, iki, qalan iki şəhid qırağda qalsın, bu bir qardaş kimi, Azərbaycan vətəndaşı kimi, necə deyim ki, bu şəhid ailəsi kimi, şəhidə qarşı hörmətsizlik, bu mümkün deyil, yol verilməz. Bu hörmətsizliklə bağlı dəfələrlə mən rayon icra hakimiyyətindən birinci verdim Şirvan İnzibati Məhkəməsinə. Təbii ki, orada icra nümayəndəsinin, icra aparatının tərəfini saxlamaqdan ötürü düzgün qərar çıxartmadılar. Bəs qərardan nə yazdılar? Qərarda yazılır, belə deyək ki, indi bizim fikri yazılır, öz fikirlərini yazıblar. Həqiqətən şəhidlərə ayrı seçkilik qoyulub, vəzifədən sui-istifadə olunub, belə. Amma qərarı elə yenə də, belə deyək, qüvvədə, belə deyək, qarşı tərəfin tərəfin saxlandı. Verdim Şirvan Apellyasiya Məhkəməsinə. Halbuki oradır elə. Hətta ki, məşhur mənə gələndə biri gəlir icra nümayəndəsi, icra hakimiyyətinə, biri qarşı tərəfə, biri də məhkəməyə. Dəfələrlə, məsələn, məşhur da gəlir ki, hər iki tərəf iştirak eləməlidir. Qarşı tərəfdə nə özü, nə belə deyək, nə... Qarşı tərəfi rayon icra hakimiyyətinin başçısı. Təbii ki, təbii ki, bəli. Nə vəkili, nə hüquqşünası, nə də ki özü, heç bir nümayəndəsi olmayıb. Məhkəməyə gəlməyib. Bəli, yəni 4 dənə, 3 dənə məhkəmə keçirib heç birisinə gəlməyib. Bu özü də dövlət konstitusiyasına, belə deyək də, zidd olaraq bir hörmətsizlikdir. Yəqin ki, vəzifəli şəxs olduğuna görə, belə deyək, necə deyim sənə, kimlərsə tərəfin tutduğuna görə, təbii ki, qarşı tərəfdə məhkəməyə çağırılmayıb. Ali məhkəməyə də verdim, o da hakimə onun kimi. Buna müraciətim var dövlət başçısına, hörmətli İlham Əliyevə. Bu işi özü nəzarətə götürsün, bunu araşdırsın. Bu məhkəmələrlə qarşı, belə deyək, insanların ucu, belə deyək ki, inamı itir. Bizim kimi insanlar bu cür bir haqsızlıqla əyaqlaşırıqsa, indi qarşı tərəflərdə görünməyən tərəflər təbii ki, yəqin ki, çoxlar. Yəni, belə deyək ki, bu hörmətsizliklə bağlı siz məhkəməyə müraciət elədiniz. Bəli, bəli. İnzibatiyyə, ondan sonra Şirvana, bu günləri də yəni Ali Məhkəmədə deyişir. Ali Məhkəmədə gəlib, Ali Məhkəməyə göndərmişəm, təkcə göndərdi Ali Məhkəmənin sədrinə. İnam Kərimova. İnam Kərimova təbii ki. Buradan İnam Kərimova da müraciət edirəm ki, bu işini özləri belə deyək, nəzərə götürüb ciddi olaraq araşdırsın. Bizdə belə təsəvvür yaranır ki, məhkəmələrdə də ki, qanunsuzluqdur, baş alıb gedir. Yəni, rayon icra hakimiyyəti tərəfi yalan təbii tuturlar. Ki, təbii ki. Yəni, heç bir məhkəməyə, heç bir nümayəndəsi gəlməyib, araşdırmayıb, ortaya bir sübut qoymayıb, araşdırma. Bir şəhət olunursa, təbii ki, qarşı tərəfdən də izahat alınmalıdır. Bəli. Mənə elə gəlir. Mən öz fikrimlə deyirəm. Ən azı ki, rayon rəhbəri də olsa məhkəməyə gəlməlidir. Məhkəməyə gəlməlidir, yaxud da qarşı tərəf də çağırılmalıdır. Qarşı tərəfdən də şikayətim varsa məndən də gəlib izahat alınmalıdır. Qarşı tərəfdən də bu araşdırmalıdır. Heç bir araşdırma olmayıb. Sadəcə elə furnaya gəlir icra nümayəndəsinə, icra hakimiyyətinə. Bir dəfə biri bir cür izahat verir, bir dəfə biri bir cür izahat verir. Bu işə bir don geydirlər kənarlaşdırlar. Bu qədər hörmətsizlik olmaz. Bu dövlətə qarşı da, bizə qarşı yox, dövlətə qarşı hörmətsizlikdir. Cənab İlham Əliyev, hörmətli prezidentimiz, özü deyir ki, mən xalqın xidmətçisiyəm, xalqın qulluğunda durmuşam. ARS-çilik dəfələrlə müraciət edib ki, izləyir televizordan, belə deyək də, saytlardan. Mən özüm xalqın xidmətçisiyəm, xalqın qulluğunda durmuşam. Dəfələrlə ki, vəzifəli şəxslərə, məmurlara bu barədə də dəfələrlə müraciət olub, amma ona belə deyək də, baxan yoxdur. Nə dərəcədə bu hara gedib çıxacaq, belə deyək, bu şey inamsızlıq yaranır.
bu ölkədə oca inamsızlar, heç haq yeri tapılır. Sizdə də həmən ki vəziyyətdir? Bəli, bəli. Yəni ilk belə deyək, başlanğıc burdan başlandı o arı seçkiliyin. O cümlədən belə qabarıq belə deyək də hiss olunmağa başlandı. Gəlindi qəbristanda da o birinci Qarabağ müharibəsinin şəhidlərinin qəbri üstabədən işıq çəkilmədi. İkinci Qarabağ müharibəsinin şəhidinin üzərində qəbri üstünə işıq çəkilib, məzar üstündə işığı var. Yəni bunlar belə deyək də biz bu günləri nə bilim bu işıq, maliyyə, bunların problemi, nə bilim bunları mən dilə gətirmirəm. Sadəcə gətirirəm ki, heç olmasa burdan belə da bura kimi gəlmişsiniz. Burdan belə bari seçilir qoyumu. Biz gənclərin o necə deyirlər, böyüyən gənclərə danışanda ümumi şəhərlərin zirvəsindən danışırıq. Bəli. Bu rəhbərlik bunu eləməməlidir. Yəni baxıram bu günlərin Facebook səhifəsində Rafiq Cəlilov cənab başçı bir çox şəhidlərin ailələrinin evində olur. Bəli. Hamısı da 2-ci Qarabağ müharibəsinin bir dəfə olsun istər bunların, istər bizim qapımızı açıb deyən yoxdur ki, a şəhidin anası, a şəhidin atası. Bir dəfə sizə gəlməyib. Açılmayıb. Deyən yoxdur ki, a şəhidin anası, a şəhidin atası. Sizin nədən ehtiyacınız var? Nə üçün o? Cəlilabad rayon üzrə hakimiyyətin başçısı bir dəfə sizin qapınıza gəlmir. Heç birisi. Problemləri üzrə maraqlanmayın. Amma bir şeydə əksinə... Bilirsən, bəlkə də o maraqlansaydı, özü valideynlə ünsiyyətdə olsaydı, daha çox bilərdi. Bəlkə də bir gün Rafiq Cəlilabadın xəbəri yoxdur. Bəlkə də var, nə bilim, valideynlə ünsiyyətdə olsaydı, daha tez hiss eləyərdi bunun problemləri əsas nədir? Bəli. Əlbəttə, onun vəzifə borcudur. Ya bə, heç olmasa başçı özü gəlmir. Bir nümayəndəsini göndərsin. O da yoxdur. Ən belə deyək, icra aparatında işləyən kiçik bir məmuru gəlsin qapısını açsın. O da yoxdur, müəllim. Sizə dəyən də yoxdur, maraqlanan yoxdur. Vallahi yoxdur. Yəni mən yenə deyirəm, mən bu günləri başqa şey mənə də indi qarışına söz çıxsın başda, məsələn ehtiyac yoxdur, amma azından bu haqsızlığa qarşı əksinə ola bəyə dedim kimi rəsmi müraciət eləyərək şəhid anasını, elə bir şərbətini atırlar ki, şəhid anası, üç şəhid anası, üçündə adı vurğulanır. Mən də deyirəm ki, vurğulanmayıb. Danışdığı riski sübutları verirəm, baxsınlar, olan da sübut varsa, gəlib göstərsinlər ki, bax, bu şəhidin adları vurğulanır, valideynə söz verilib. Heç olmasa adı vurğulanıb. Filan cəz, filan şəhid. Ola bilməzsən, şəhidin açılışına, şəhid qulağının açılışına gəlirsən. Gəl çıxış elə ki, yığışmış o bura dələli şəhidlərin qulağının açılışına. Şəhidlər qulağı da yazılıb, üstündə tablosu təbii ki. Bunlar bu şəhidlər olmasa mən heç adını da tutmuram. Nəyə görə deməliyəm axı mən? Mən harasa haqlıyam. Harasa faq haqlıyam. Şəhidlər bulağın açılışına. Gəlib dedi Cəlilabad rayon Dələr kəndində 3 şəhidimiz var. İkisi 1-ci Qarabağ şəhidləri. Vətən uğrunda, torpaq uğrunda şəhid oldu. 2-ci Qarabağ müharibəsinin şəhidi. Qəhrəmanca o da getdi, belə deyək, qardaşlarının, həm yerlərinin qisasını aldı. Öz də qəhrəmancasına şəhid oldu. Allah şəhidlərimizi rəhmət eləmiş. Yığışmış bura şəhidlər bulağın açılışına. Fakt elədi. Və sən gəlib ayrı seçiliyi qoyursan, bu boyda səhv olmaz axı. Bu boyda bununla da bağlı bir dəfə gəlib araşdırma da elə şikayət, müşikayət ora bura hamısı öz xeyirlərinə cavab verirlər. Hələ azmış kimi şəhid analarında təqqir edirlər ki, şəhid anası üçün də adı vurğulanıb, xahiş edir bu nəzərə alasın. Rəsmi peçatda icra hakimlərə məktub göndərirlər. Bu hansıdır? Siz deyirsiniz gəlib sizinlə maraqlanmaq. Hələ əksinə şərh edirlər. Yalan, şəhid anasını yalançı çıxarırlar, yalan danışırsa. Bu boyda haqsızlıq olmaz. Həqiqətən çox... Haqlı olaraq adama toxunur da, bax, şəhidlər bulağıdır. Mən gəlim yaxşı, hansı dərəcədə bu düzdür? Gəlib bir şəhidin adı vurulanır, iki şəhid qala qırağıda. Mümkün deyil bu. İndi ölkə rəhbərinə müraciət. Müraciət olunub, göndər icra hakimlə bu məsələ araşdırsın. Bunlar da hərəsi, hər dəfə araşdıranda bir cür izahat verilir. Bizim vasitəmizlə. Xahiş edirik, cənab prezident, cənab adəti qurumlar. Yəni, bunlar haqqında bir ölçü götürün. Biz demirik, hansısa bir nəsə, sadəcə tapışırıq mı deyim, göstəriş mi deyim, ya bir işin həlli tapılması üçün, yəni bu ağır seçkiyə son qoyulması üçün həllindən gələn səyləri əsirgəmir. Tapışırıqızı verin, göstərişinizi verin. Yəni, biz demirik, məsələn, bu da nə ədavət, nə prins, sadəcə olan, dediyim kimi, yəni, bütün şəhidlər, istər birinci, istər ikinci, hamısı mənim qardaşımdır, hamısı mənim
doğmalarımdır. Yəni bu 2-ci Qarabağ döyüşündə mən şəhidlərin dəfnində çoxunda iştirak elədim. Hətta ürək xəstəliyi tapdım mən o iştirak eləmək. Hamısı, tək mən yox, bütün Azərbaycanın şəhididir. Yəni onların yaşayan insanlar oldu. O bizim işimizdən yəni. Billə kimlər nə səkir, şəhid alar nə səkir. Tək qoyma lazımdır. Amma bu, hamdan birinci onları biz yaşamışdıq. Bilirdik ki, məsələn, şəhid valideyni, şəhid atası, şəhid bacısı, şəhid qardaşı nə deməkdir. Yəni bilirdik bunları. Ən azı rayon rəhbəri belə birinci Qarabağ, ikinci Qarabağ müharibəsini deyəndə heç bir şəhid unudulmamalıdır. Bəli, bəli. Hamısı bizim şəhidlərimizdir, bizim and yerimizdir. Hamısına da bizim borcumuzdur, hər zaman yadımızda saxlayaq. Onlar bizim qəlbimizdən nə qədər vardılar, o qədər yaşayacaqlar. Aşağı düşdüm. Bu iddialarla bağlı qarşı tərəfində mövqeyi işıqlandırmağa hazırıq. Sağ olun, sağlıqlı qalın.